Avtomobillərin kasko sığorta haqları azaldıla bilər. Belə ki, könüllü sığorta tarifləri yeni qaydalarla artıq hesablanacaq. Avtomobillərin kasko sığorta tarifləri yeni üsulla hesablanacaq. Dəyişikliyin məqsədi sığorta şirkətlərini iflas riskindən qorumaqdır. Yəni, sığorta şirkəti reallıqda 200 manata başa gələn kasko müqaviləsini rəqabət naminə 150 manata satırsa, bu addım şirkəti risk altında qoyurdu. Ancaq yenilikdə belə bir tələb qoyulur ki, sığorta şirkəti kasko müqaviləsini maliyyə ehtiyatlarını nəzərə alaraq müəyyən edə bilər. Bu isə o deməkdir ki, şirkət kasko tariflərinə öz başına qiymət qoya bilməyəcək. Sığorta şirkətləri sırf rəqabətə görə hərdən elə olur ki, maliyyətlərinin, yəni zərər edə biləcək səviyyədə öz məhsullarını sata bilirlər. Və bu da hər hansı bir sığorta şirkətinin gələcəkdə zərər eləməyi, bağlanmağına gətirib çıxara bilər. Və əlbəttə ki, dövlət strukturları da belə bir məqama icazə verməmək istəyirlər və bunun üçün əvvəlcədən tədbirlər görürlər. Mütəxəssislərin fikrincə, bu qayda iri maliyyə ehtiyatlarına malik sığorta şirkətlərinin bazarda daha da möhkəmlənməsinə, kiçik şirkətlərin sıradan çıxmasına gətirib çıxara bilər. Ancaq yeni qaydaların avtomobil sahibləri üçün geniş seçim imkanı yaradacağını deyən ekspertlər də var. Sığorta şirkətlərinin vətəndaşlarımızın məlumatlandırılması yönündə hərəkət edərək və yeni bu dəyişikliklərlə bərabər yeni məlumatları da gətirməklə mənim düşüncəmcə bazarda bir balaca da canlanma olacaq və bu vaxta qədər öz avtonəqliyyatlarını könüllü sığorta məhsulları ilə sığortalanmayan şəxslər sığortalanma fikrinə gələ bilərlər. Yeniliyin tətbiqi ilə bağlı Dövlət Sığorta Nəzarəti Xidməti, Sığortaçılar Assosiasiyası və sığorta şirkətləri müzakirələr aparır. Oktyabr ayındakı müzakirələrdə tərəflərin ortaq məxrəcə gəlməsi gözlənilir.